Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olun. Videolarımızın daha çox insana çatması üçün isə paylaşın. Bugün Azərbaycanda bütün ümumi təhsil müəssisələrində son zəng tədbirləri keçirilib. Nazirlər Kabineti yanında operativ qərargahın razılığı əsasında son zəng tədbirləri müəyyən edilmiş qaydalara əməl edilməklə baş tutub. Belə ki, tədbir ümumi təhsil müəssisəsinin həyat yanı ərazisində sosial məsafə gözlənilməklə açıq hava şəraitində 1 saatdan artıq olmamaqla keçirilib. Tədbirdə yalnız ümumi təhsil müəssisəsinin 11-ci sinif şagirdləri, məktəb rəhbərliyi və məhdud sayda müəllim iştirak edib. Həmçinin 11-ci sinif şagirdlərinin sayı 100-dən çox olan ümumi təhsil müəssisələrində iki mərhələdə günün müxtəlif vaxtlarında keçirilib. Eyni zamanda tədbirin qapalı məkanlarda təşkil edilməsinə və tədbirdə valideynlərin iştirakına icazə verilməyib. Kanal 13 olaraq bütün məzunları təbrik edirik və onlara qədəm qoyduqları yeni həyatda uğurlar arzulayırıq. Ötən gecə Novxanın Sumqayıt yolunda ağır yol qəzası baş verib. Belə ki, Spring Otelin qarşısında Kəlbəliyev Elşad Məhərrəmoğlu idarə etdiyi 10SO002 dövlət nömrə nişanlı Range Rover markalı nəqliyyat vasitəsi ilə piyadanı vuraraq öldürüb. Hadisə yerindən qaçmağa çalışan sürücü daha sonra Damas markalı nəqliyyat vasitəsinə çırpılıb. Zərbənin gücündən Damasda olan 3 nəfər ölüb. Sürücü Binəqədi rayon polis idarəsinin əməkdaşları tərəfindən saxlanılıb. Məlum olub ki, o sərxoşdur. Qeyd edək ki, Elşad Kəlbəliyev hazırda yerləşən Qurtuluş 93 yaşayış kompleksinin rəhbəri Məhərrəm Novruzovun kürəkənidir. Araşdırmalardan sonra məlum olub ki, Qurtuluş 93-də satış müdürü vəzifəsində çalışan Elşad Kəlbəliyev Əlincə Futbol Klubunun prezidenti olub. Maraqlıdır ki, 2010-cu ildə yaradılan, ötən il isə fəaliyyətini dayandıran sözü gedən klubun təsisçisi də Kəlbəliyevin qaynatası Baxçalı Evlər MTK-nın rəhbəri Məhərrəm Novruzov olub. Bildirək ki, Elşad Kəlbəliyev hadisə ilə bağlı artıq istintaqa cəlb edilərək həbs olunub. Azərbaycan Prezidenti İlham Əliyev Türkiyə Dövlət Başçısı Rəcəb Tayyib Ərdoğanı Şuşada rəsmi törənlə qarşılayacaq. Bu barədə Yeni Şəfəq nəşri məlumat yayıb. Bildirilir ki, hər iki ölkə prezidenti arasında tək-tək görüş olacaq. Daha sonra isə hər iki ölkənin nümayəndə heyəti arasında görüş keçiriləcək. Görüşdə Şuşa başda olmaqla Qarabağ bölgəsinin yenidən qurulması üçün müqavilələr imzalanacaq. Bildirək ki, yaxın günlərdə Türkiyə Prezidenti Rəcəb Tayyib Ərdoğan ailəsi ilə birlikdə Şuşaya səfər edəcək. Səfərin dəqiq tarixi isə hələ ki məlum deyil. Sabah və 20 iyunda Bakıda avtobuslar fəaliyyət göstərəcək. Bu barədə Bakı Nəqliyyat Agentliyindən bildirilib. 15 iyun Milli Qurtuluş günü, qeyri-iş günü və 20 iyun bazar günü olsa da, Bakı şəhəri üzrə müntəzəm marşrut xətləri üzrə sərnişin daşımalar adlı rejimdə yerinə yetiriləcək. Xüsusi karantin rejimi ilə bağlı əlavə tədbirlər barədə Nazirlər Kabinetinin müvafiq qərarına əsasən 19 iyun saat 00-dan 20 iyun saat 6-yədək, 26 iyun saat 00-dan 28 iyun saat 6-yədək müntəzəm marşrut xətləri üzrə sərnişin daşıma fəaliyyəti dayandırılacaq deyə açıqlamada bildirilib. NATO ölkələrinin dövlət və hökumət başçılarının qatıldığı NATO zirvəsi Belçikanın paytaxtı Brüsseldəki NATO qərargahında başlayıb. Zirvə toplantısında 30 üzv ölkənin liderləri iştirak edir. Samitin gündəmində ittifaqın yaxın 10 il üçün yol xəritəsini müəyyənləşdirilməsi, NATO-nun strateji konsepsiyasının yenilənməsi, Çinin yüksəlişi, son illərdə Rusiya ilə pisləşən münasibətlərin vəziyyəti və Ukrayna, kiber təhdidlər, terrorizmlə mübarizə, dağıdıcı texnologiyalar, iqlim dəyişikliyinin təhlükəsizlik üzərində təsirləri və NATO-nun Əfqanistandakı missiyasının ləğv edilməsindən sonraki vəziyyət kimi məsələlər var. Joe Bidenin ABŞ prezidenti seçildikdən sonra ilk dəfə qatıldığı NATO zirvəsində transatlantik münasibətlər də müzakirə ediləcək. Samitin sonunda NATO baş katibi Jens Stoltenberg-in mətbuat konfransı keçirməsi planlaşdırılır. Bundan əlavə, görüşün sonunda zirvə bəyanatının yayımlanması gözlənilir. Samit çərçivəsində dövlət və hökumət başçıları dünən axşamdan etibarən Brüsseldə iki tərəfli görüşlər keçirməyə başlayıblar. Bəzi liderlərin iki tərəfli görüşlərinin iclas başa çatdıqdan sonra NATO-nun mənzil qərargahında davam edəcəyi gözlənilir.
Bugün Türkiye Prezidenti Recep Tayyip Erdoğan'la Fransa Prezidenti Emmanuel Macron NATO'nun Brüssel'deki qərargahında görüşüblər. Kanal 13 TRT haberi istinadən haber verir ki, Erdoğan NATO liderler samitinde iştirak etmək için Brüssel'deki NATO qərargahına gelip. Erdoğan'ın Xarici İşlər Naziri Mevlut Çavuşoğlu ve Milli Müdafiə Naziri Hulusi Akar müşahid edib. Erdoğan ve Macron NATO'nun qərargahında bir araya gelip görüş. NATO liderlerinin samiti çerçevesində mətbuat için kapalı rejimdə keçirilib ve təxminən 52 dəqiqə devam edib. Görüşdən sonra açıklamalar veren Macron ortak strategiyaların aydınlaştırılmasını vurguladı. Erdoğan'a NATO müttefiklerinin ortak strategiyalarını izah etmelerinin lazım olduğunu tekrar ettim deyə bildirib. NATO samitinin əsas mövzuları arasında ittifakın yaxın 10 il için yol xəritəsinə dair qərarlar, NATO'nun strateji konsepsiyası, Rusya, Çinin yüksəlişi, iqlim dəyişikliyinin təhlükəsizliyə təsiri, kiber təhdidlər və Əfqanistandakı NATO missiyasının sona çatması olacaq. İyunun 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin əsasən yağmursuz keçəcəyi gözlənilir. Mülayim cənub küləyi əsəcək. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə havanın temperaturu Abşeron yarımadasında gecə 20-23, gündüz 26-31, Bakıda gecə 21-23, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi normadan aşağı 756 mm civə sütunu, nisbi rütubət gecə 60-70, gündüz 40-45% təşkil edəcək. Abşeron çimərliklər mülayim cənub küləyi əsəcək. Dəniz suyunun temperaturu 22-23 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında havanın əsasən yağmursuz keçəcəyi, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı, dolu düşəcəyi gözlənilir. Şərq küləyi əsəcək. Havanın temperaturu gecə 18-23, gündüz 32-37, dağlarda gecə 10-15, gündüz 19-24 dərəcə isti olacaq. İyunun 15-də Abşeron yarımadasında meteoroloji amillərin mülayim tərəddüdü gözlənilir ki, bu da meteohəssas insanlar üçün əsasən əlverişlidir. Bax belə, bu günlük və bu saatlik bizdən bu qədər. Görüşmə ümidi ilə hələlik.